bugün sizlerle birlikte. Sizlere bir tane sözüm olacaktı. Ne sözdü? Bir haftada videolarımız gelmir. Ona göre sizler de bağışlayın. Bir haftada videolar gelmir. Niye gelmedi desem, başım çok pis ağrıdır. Ona göre başım çok pis ağrıdır. Yani məşqdən gəlirəm, sonra yorğun oluram. Tutur başım. Bugünləri çok pis tutdu bugünləri. Yani olsa belə məşqə gəldə biraz da tuturdu. İndi pis ağrı verirdi başım. Yani ki elə sizlere demək istirdim buna. Az olacaq. Bir dəqiqə izləyir. Ay elə ağrıdırdı çok pis. Yani ki mən də deyim də sizlərə olacaq bir ay. Bir ay yox. Yani ki 5 həftə zat. Yox. 5 həftə yox. 5-6 gün. Yani ki 5-6 gün elə videolarımız gəlməyəcək kanala. Deyirəm 11-11 abunəyə görə 12 olduq. Bir abunə də artdı. 10 abunəyə görə sizlərə video çəkəcəyim. Çəkə də bilmirəm. 11 montajı var. Kəsməyi var, düzəltməyi var. Hər şeyin eləməyi var. Yəni ki elə idi. Az olacaq videomuzda. Sizlər demək istəyirdim. Videonu bəyənib abunə olub, bildirimləri açıb, yorum yazmağı yazdan çıxartmayın. Sağ olun və bay bay.